Milli Şuranın 7 oktyabr mitingindən xəbəriniz var? Yox. Ümumiyyətlə, xəbəriniz olanda qoşulursunuz? Hələ ki, xəbərimiz olmayıb, indiyə necə, belə deyim. Sizə necə? Məndə də xəbərim olmayıb, amma qoşulmaq istəyərəm. Bəli, xəbərim var. Qoşulursunuz bu mitinglərə? Bəli, əlbəttə ki, qoşuluram. Səbəb nədir? Səbəb odur ki, işsizlikdir, cavan uşaqlar, yəni iş yoxdur, çox aşağı səviyyədədir, dövlətin o təyinlədiyi 500-600 manatlıq işlər heç kim gözünə dəymir, yəqin ki, hamı bilir. Ümumiyyətlə, insanları xofda saxlamaqdır. Yəni, bu tilsimi qırmalıyıq da, ona görə mitinglərə çalışırıq şey qatılaq, bu tilsimi aradan aparaq. Və siz necə? Bəli, bir yerdə qoşuluruq, bəli, qoşuluruq. Yəni, səbəb çoxdur, mitinglərə qoşulmaq səbəbimiz çoxdur. Əsas səbəbimiz gənc idi, hamımız ailə qurmaq istəyirik. Yəni, şərait yoxdur. Yəni, hara gedirsən, 200 manat maaş, 300 manat maaş, onunla təbii ki, heç kim dolanıla bilməz heç. Belə baxırıq ki, dolanmaq müşküldür. Məhkəmələrdə ədalət yoxdur, məhkəmələrə ədalət yoxdur. Yəni, polis ancaq insanları qorxu altında saxlayır, polisə inam yoxdur. Ümumiyyətlə, dövlətə, başqa televiziyalardan eşitdiyimiz xəbərlərdən 3 milyard pulun oğurlanmasıdır ki, millətdən oğurlayıblar. Bu 3 milyard ki, hələ üzə çıxandı, bəlkə nə qədər oğurlayıblar. Və neft ölkəsi, biz neft ölkəsi olaraq, yəni baxırıq Ərəbistan, Kuveytə, başqa ölkələrə, biz neft ölkəsi olaraq belə yaşamalı deyirik. Bəli, qoşuluram. Səbəb nədir? Səbəb, yəni, mitinglər əslində olmalıdır, yəni, işsizlik belə, iş yoxdur, gənclər çoxsa işsizdir. Sonra, ümumiyyətlə, hökumətin məlumatlar var ki, hökumət 3 milyarda yaxın pul uğurluyub, etiraz eləmək yaxşıdır. Xeyr, yoxdur. Ümumiyyətlə, xəbəriniz olanda qoşulursunuz? Xeyr, qoşulmuram. Mitinglərə getmişəm, kifayət qədər getmişəm, amma 7 oktyabrda gedəcəm. Səbəb nədir, deyə bilərsiniz? Səbəb o qədər səbəb var. Səbəb birdir, ikidir, oğurluqdur, qış gəlməmiş işıq yoxdur, təhsil haqqı qalxa-qalxa gedir, hamıya təsir edən səbəb var. Vicdan borcu kimi məncə hamı getməlidir. Bəli, var. Ümumiyyətlə, qoşulursunuz bu mitinglərə? Qoşulacam, hə. Səbəb nədir? Səbəb odur ki, qardaş, bu ölkədə açılan bu 85 min iş yerindən mən birini tapıb işləyə bilmirəm. Yəni işsizlikdir əsas səbəb? Bəli, işsizlikdir. Bugün ölkədə işsizlik baş alıb gedir. Gənclər ümumiyyətlə iş tapa bilmirlər. Tapılan işlər də hamısı, göndərişlə, sifarişlə, day-dayı ilə, nə bilim. 7 oktyabr mitingindən xəbəriniz var? Yox. Ümumiyyətlə, xəbəriniz olanda qoşulursunuz bu mitinglərə? Yox, məni maraqlandırmır. Mən siyasət maraqlandırmır. Mənim də yoxdur, heç istəmir. Azərbaycan maraqlandırmır. Azərbaycanda nə oyun gedir, dövlətin tapşırığı ilə gedir. Yox. Ümumiyyətlə, xəbəriniz olanda qoşulursunuz bu mitinglərə? Yox, heç bir mitingə qoşulmuruq. Sağ ol.